Əziz şagirdlərim, bilirəm ki, bu günlərdə sizə də çətindir. Evdə darıxırsınız, öyrənmək həvəsiniz də azalıb. Amma ruhdan düşməmək, öyrənməkdə israrlı olmaq vacibdir. Bunu bilirsiniz. Amma necə? Ümid edirəm ki, bir neçə məsləhətim sizə fayda verəcək. 1. Bədii ədəbiyyat oxuyun. Bu, sizi xeyli məşğul edəcək. Vaxtın necə gəlib keçdiyini hiss etməyəcəksiniz. Həm də bu yolla xeyli şey öyrənəcəksiniz. Əvvəla, oxuduqca sözlərin yazılışı, duruğu işarələrinin yeri, üslub beyninizə həkk olacaq. Daha dil qaydalarını əzbərləmək lazım gəlməyəcək. Bəli, bu belədir. Şuur altı özü sizi savadlı yazmağa sövq edəcək. Söz ehtiyatınız çoxalacaq. Nitqiniz rəngarəng, aydın, səlis və məntiqli olacaq. Erudisiyanız artacaq. İnsanlar sizi yaxşı həmsöhbət kimi tanıyacaqlar. Həm də ədəbiyyat biliciləri, Fibonacci, nə harda nə vaxt, Brain Ring və digər intellektual oyunlarda qalib olmaq şansınız yaranacaq. Bir də məsləhət görərdim ki, müxtəlif janrlarda müxtəlif xalqların ədəbiyyatından nümunələr oxuyasınız. Bu, dünyanı və insanı tanımaq üçün faydalı üsuldur. İnsan kimi kamilləşəcəksiniz. Daha heç kəs sizi tərbiyə etmək işqinə düşməyəcək. Özünüzü bir gün sərkərdə, bir gün uğurlu aktrisa, bir gün məhbus, bir gün kamikadze kimi hiss edəcəksiniz. Nəticədə isə xoşbəxt olmağı öyrənəcəksiniz. İkinci edəcəyimiz şey, şərti adı karantin gündəliyi olan bir əsər yazmağa başlayın. Niyə də yox? Məşhur yazıçılar, uğurlu senaristlər məyər belə başlamayıb? Hər gün başınıza gələnləri, hiss etdiklərinizi, fikirlərinizi qeyd edin. Sonra bunlara rəng qatmağa çalışın. Nə isə şişirdin, nə isə gülməli don geyindirin. Bir sözlə elə edin ki, bu yazılar qrup fakt yığını deyil, karantində qalmış şagirdin tarixçəsinə çevrilsin. Özünüzü hazır hesab edəndə bu əsəri dostlarınıza, böyüklərə göstərin. 3. Deyirlər, bu pandemiya dünya tarixində ən şən karantin dövrü yaratdı. O qədər lətifə, komiks, karikatura fikirləşiblər ki, bütün bunlar bədii təxəyyülü və qeyri-standart düşüncə tərzi olan insanların beyninin məhsuludur. Bu lətifələri diqqət edin. Onları gülməli edən nədir? Anonim müəllif hansı söz oyunundan istifadə edir? Hansı əlaqəsiz mətləblər arasında əlaqə qurur? Bəs siz lətifə yarada bilərsinizmi? 4. Ətrafınızdakı insanlara diqqətlə qulaq asın. Onlar necə danışırlar? Onlara qulaq asmaq maraqlıdırmı? Niyə? Sizə xoş gələn insan necə danışır? Elə hey eyni şeylərdən danışan adamlar, sözləri təhrif edənlər və 2-3 dilin sözlərini bir-birinə qatıb danışanlar sizə necə təsir edir? Onlar kimi olmamaq üçün nə etmək lazımdır? Tanınmış futbol şərikçiləri, blogerlər öz uğurlarının bir hissəsinə görə yaxşı nitq bacarıqlarını borçlu deyirlərmi? Bir sözlə, şifahi nitqinizi cilalayın. 5-ci isə az qalı unutmuşdum. Hərdən nənənizə, babanıza da kitab oxuyun. Onlar həmişə ünsiyyət və qayğı azlığından əziyyət çəkirlər. Sizin oxuduğunuz kitab onları xeyli ovdacaq. Kiçik bacı və ya qardaşınız varsa, onlar üçün də oxumağı unutmayın. Bu, onların erkən inkişafına zəmin yaradacaq. Hörmətlə, sizin Azərbaycan dili müəlliminiz.